İranda Fars dilinin hegemonluğuna qarşı qeyri-Fars xalqlara mübarizəsi rejimin bütün təzyiqlərinə və baskılarına rəğmən nəinki səngimir, əksinə zaman keçdikcə yeni formalar və şəkillər kəsb edir. Vahid İran milləti nəzəriyyəsinə və İranlı kimliyi anlayışına söykənən assimilyasiya siyasətinə qarşı hər cür etiraz, o cümlədən ana dilində təhsil hüququnun tələb edilməsi Pəhləvilər dönəmində olduğu kimi İslam Respublikasında da dövlətin bütövlüyünə və təhlükəsizliyinə qəsd kimi qiymətləndirilərək amansız təqiblərlə üzləşsə də yeni texnologiyalar milli mədəni haqları pozulan xalqların öz səslərini ölkə və dünya ictimaiyyətinə çatdırmasına imkan yaradır. Bu baxımdan yanvarın sonundan etibarən ictimai şəbəkələr üzərindən həyata keçirilən bir kampaniya yetərincə uğurlu olmuş, öz miqyası və səmərəsi nöqteyi nəzərindən təkcə İran hakimiyyətini deyil, həm də ölkə xaricindəki pan-iranist və şovinist dairələri əməlli başlı silkələmiş, necə deyərlər, kürklərinə birə salmışdır. Söhbət Man of Farsi, yəni Man və Farsça hashtag ilə Twitter şəbəkəsində başlayan, daha sonra digər platformalara, xüsusən Instagrama da nüfuz edən İran cəmiyyətində Fars dilinin qeyri-Fars xalqlara zorla qəbul etdirilməsinin acı nəticələrini ortaya qoyan kampaniyadan gedir. Kampaniyanın təşəbbüskarları olan Güney Azərbaycanlı milli fəal Sevil Süleymani və hüquq müdafiəçisi Möhsün Rəsuli eyni zamanda İranda monolingvizmə, yəni təkdilliliyə qarşı xüsusi platformanın qurucularıdır. Man of Farsi hashtag ilə İranda yaşayan qeyri-Fars xalqların nümayəndələrinə Fars dilinin hökmranlığı şəraitində üzləşdikləri çətinlikləri, yaşadıqları təcrübələri bölüşmək təklif olunub. Bu da onların hələ uşaq yaşlarından, xüsusən orta məktəbin ilk siniflərində rastlaşdıqları sıxıntılar, məruz qaldıqları təhqirlər barədə çoxsaylı acı hekayətlərin aşkara çıxmasına imkan verib. Əsas kütləsini Güney Azərbaycanlıların təşkil etdiyi bu kampaniyaya İranda yaşayan ərəblər, kürdülər, bəluçlar, türkmənlər, lorular, giləklər və digər xalqların təmsilçiləri də qoşularaq Fars dilində ləhcə ilə danışdıqları üçün təhqir olunduqları və buna görə əzab çəkdikləri barədə qısa hekayətlər yazıblar. Məsələn, Sultan Budagi adlı istifadəçi yazıb, "Mənim soyadım türkçədir. Məktəbdə, sonralar isə universitetdə müəllim mənim familiyamı oxuyanda ya hamı gülürdü, ya da onu müxtəlif şəkildə tələffüz edib lağa qoyurdu. Yaxud da müəllim soruşurdu, türksən? Deyirdim, bəli. Yenə hamı gülüşürdü. İndinin özündə də ad soyadım oxunanda narahat oluram." Kampaniyanın təşkilatçılarından biri olan Sevil Süleymani bir müsahibəsində İrandakı təhsil sisteminin yalnız farslara uyğun olduğunu deyib. O vurğulayıb ki, mövcud dəstiklər şagirdlərin dil öyrənməsi üçün deyil, savadlanması üçündür. Yəni bu kitablar artıq Fars dilini bilən uşaqlara savad verməyə xidmət edir. Buna görə də qeyri-Fars ailələrdən gələn uşaqlar məktəblərdə ciddi çətinliklərlə üzləşir və psixoloji travma alırlar. Bu travma Sultan Budaqinin nümunəsində olduğu kimi bəzən bütün həyatı boyu onları tərk etmir. Bəzən də ləhcəsinin məsxərəyə qoyulması Fars olmayan uşağın və ya gəncin təhsildən yayınmasına səbəb olur. Məsələn, Alp Türkmən adlı istifadəçi bir soydaşının Farsça Türkmən ləhcəsi ilə danışığına müəllimin qəhqəhə çəkib gülməsi ucubatından məktəbdən uzaqlaşdığını qeyd edib. Başqa bir istifadəçi, jurnalistika fakültəsində bir tələbə yoldaşının Fars dilində Kürd ləhcəsi ilə danışdığına görə pıça-pıç və gülüşmə ilə qarşılandığını, bu yüzdən bir neçə gündən sonra təhsilini yarımçıq qoyub kəndilərinə qayıtdığını yazıb. Hazırda Avstraliyada yaşayan Lida Sərəfraz isə daha ciddi problemə, İran təhsil sistemindəki irqçilik və şovinist düşüncəyə toxunub. Şəhid Behişti adına Tibb Universitetində oxuyanda, bizə klassik Fars ədəbiyyatını tədris edən Səba Vasifi adlı bir professor vardı. Dəfələrlə dərsdə deyirdi ki, türklər İran tarixində mədəniyyətsiz işğalçılar olublar. Biz, qrupda olan bir neçə türk tələbə onun ilkçi fikirlərinə etiraz etdik. Nəticədə onun bizə münasibəti pisləşdi və universitetin təhlükəsizlik xidmətinə bizim türk millətçisi olduğumuz barədə məlumat verdi. Ümumən, Man of Farsi hashtag ilə aparılan və qısa müddətdə geniş vüsət alan kampaniya İranda etnik ayrı seçkiliyin çeşidli təzahürlərini ortaya qoydu və assimilyasiya mexanizmi kimi nəzərdə tutulan təkdilli, yəni farsça təhsilin fəsadları barədə real tarixçələri üzə çıxardı.
tezliklə bu kampaniya beynəlxalq medianın da diqqətini çəkdi. Onunla bağlı müsahibələr və müzakirələr təşkil edildi. İran rejiminə müxalif olan bəzi təşkilatlar da bu kampaniyaya dəstək verdilər. Məsələn, Federal İran Milliyyətlərinin Kongresi adlı təşkilat fevralın 7-sində xüsusi bəyanat yayaraq İranda bir dilin rəsmi statusda inhisarçılığına son qoyulmasının vacibliyini bildirdi və bu yolda sözü gedən kampaniyanın əhəmiyyətini vurguladı. Bəyanatda, ha belə onun verildiyi tarixə dək 23 milyon nəfər sosial şəbəkə istifadəçisinin bu həştəqi izlədiyi faktı öz əksini tapdı. Əlbəttə, İranın rəsmi və yarım rəsmi mediasının, eləcə də hökumət təmsilçilərinin, şovinist ziyalılarının fars dilinin hegemonluğuna qarşı kampaniyaya reaksiyası özünü çox gözlətmədi. Bu reaksiyalar həm də ilkçi təfəkkürün İran hakimiyyətinin iliyinə işlədiyini, onu normal diyalog və müzakirə qabiliyyətindən məhrum etdiyini üzə çıxardı. Nəticədə, kampaniya əleyhinə bəzən absurd səciyyə daşıyan fikirlər və müddialar ortaya atıldı. İlk növbədə kampaniyanı işıqlandıran BBC, Əl Ərəbiyyə, İran International kimi kanallar hədəfə alındı. Kampaniya İrana qarşı İngilis və Ərəb qəsdi kimi təqdim olundu. Məsələn, rəsmi İrna agentliyi BBC Fars dilinə qarşı müstəmləkəçilərin Fars dilinə həmləsi kimi yazılar dərc etdi. Fars İnformasiya Agentliyi Fars dilinə İngilis hücumu, Mehir Agentliyi isə Şirin Fars dilinə qarşı acı əməliyyat kimi başlıqlarla məqalələr yaydılar. Rəsmi Cami Cəm qazeti Fars dili əleyhinə İngilis qəsdi adlı yazısını manşetə çıxardı. İslahatçılara bağlı Sazəndəgi qazeti isə Fars dilinə qarşı qəsd başlıqlı yazısına əlavə etdiyi şəkildə bu qəstin Böyük Britaniya və Səudiyyə Ərəbistanı tərəfindən həyata keçirildiyinə işarə vurdu. Ümumən, ana dilində təhsil haqqını tələb edən vətəndaşlarını ənənəvi olaraq xarici qüvvələrə bağlayan və onlara separatçı, yəni təcziyyə tələb damğası vuran rəsmi İran mətbuatı kampaniyanı İranı parçalamağa, fars dilini məhv etməyə yönəlmiş bir hərəkat kimi qələmə verdi. Buna uyğun olaraq, şovinistlər tərəfindən ictimai şəbəkələrdə Qəndi Parsi, yəni fars şəkəri həştəqi ilə əks kampaniyaya start verildi, lakin uğur qazanmadı. Bunu İSNA agentliyinin apardığı araşdırma da təsdiq etdi. Araşdırmadan Man of Farsi həştəqi ilə paylaşımların Qəndi Parsi həştəqini dəfələrlə üstələdiyi aydın olur. O da aydın olur ki, cəmi bir həftə ərzində Man of Farsi həştəqi 172 mindən çox like, yəni bəyənmə, 186 min iştirakçı qazanıb. İran hakimiyyətinin əks təbliğatının uğursuzluğa düşər olmasının əsas səbəbi onun qoyulan məsələlərə adekvat olmaması, problemə konspirativ yanaşmasıdır. Belə ki, rəsmi təqdimata rəğmən sözü gedən kampaniya heç də özü-özlüyündə fars dilinə qarşı yönəlməyib. Onun vasitəsilə yürüdülən siyasətə etirazı ifadə edir. Üstəlik, kampaniyaya qoşulan heç kəs fars dilinin şirinliyini, yaxud qədimliyini şübhə altına almır, öz ana dilinin təbii haqqını istəyir. Qəribədir ki, məsələyə münasibət bildirən İran Xarici İşlər Nazirliyinin sözcüsü Səid Xətibzadə də kampaniyanın arxasında xarici qüvvələrin dayandığına işarə etdiyidən sonra fars dilinin məziyyətlərindən, bu dildə yaranmış zəngin ədəbiyyatdan uzun-uzadı danışıb, hətta Firdovsidən bir beyt şeir də deyib. Bu isə problemi bilərəkdən başqa səmtə yönəltmək cəhətindən başqa bir şey deyildir. Tanınmış Güney Azərbaycanlı milli fəal Səid Mətinpurun vurguladığı kimi, bu cür çıxışların fars milliyyətçiliyini bütün çılpaqlığı ilə göstərməkdən özgə nəticəsi yoxdur. Başqa bir milli fəal isə tamamilə haqlı olaraq yazıb. Virtual fəzadakı bir həştəqdən hökumət mediasından tutmuş Xarici İşlər Nazirliyinə qədər belə narahat olurlarsa, bu onların mövqeyinin zəifliyini və özlərinin də bunu yaxşı anladıqlarını göstərir. İranda zülm altında olan xalqların təməl haqlarının qaytarılması üçün artmaqda olan tələblər fars dilinin hegemonluğu və hökmranlığının bünövrəsini silkələməyə başlamışdır.